korrupsiyada ittiham olunan ermənipərəst senator Robert Menendez federal məhkəmə tərəfindən bütün maddələr üzrə təqsirli bilinib. İş üzrə yekun qərar təxminən 13 saat müzakirə edilərək qəbul olunub. 70 yaşlı siyasətçi rüşvətxorluq, fırıldaqçılıq, xarici agent kimi fəaliyyət göstərmək və ədalətə maneə törətmək kimi 16 federal ittiham üzrə mühakimə olunsa da özünü təqsirli bilməyib. Onu 20 ilə qədər həbs gözləyir, lakin qərardan apellyasiya şikayəti verə bilər. Qeyd edək ki, Robert Menendez həyat yoldaşı Nadin Aslanyanla birlikdə uzun illər Birləşmiş Ştatlardakı erməni lobbisinin əsas simalarından biri olub.